Qazaxıstan prezidenti Kasım-Jomart Tokayev ölkədə kütləvi etirazların yatırılmasına kömək etmək üçün kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına müraciət eləyib. İclasda dövlət başçısı ölkədə baş verənləri xarici təcavüz kimi qiymətləndirərək Almatıdakı ixtişaşların təşkilatçılarını terrorçu dəstələr adlandırıb. Hazırda Almatıda və digər şəhərlərdə terrorçular tüğyan edir. Almatı yaxınlığında Müdafiə Nazirliyinin hava desant bölməsi döyüşlər aparır. Şəhərin hava limanı 5 təyyarə ələ keçirilib deyə ölkə prezidenti qeyd edib. Tokayev xalqın maraqlarının müdafiəsi üçün hər şeyi edəcəyini bildirib. Qeyd edək ki, Qazaxıstanda ixtişaşlar nəticəsində təhlükəsizlik əməkdaşları arasında ölənlər var. Ölkənin Daxili İşlər Nazirliyindən bildirilib ki, ixtişaşlar zamanı 8 nəfər polis əməkdaşı və bir hərbiçi həlak olub. 300-dən çox şəxs isə müxtəlif dərəcəli xəsarətlər alıb. Xatırladaq ki, Qazaxıstanda etirazlar yanvarın 2-sindən Janauzen və Magnistav vilayətləri başda olmaqla bir sıra yaşayış məntəqələrində başlayıb. Sakinlər maya qazın dəyərinin kəskin artmasına etiraz eləyiblər. Belə ki, ölkədə maya qazın dəyəri 60 təngədən 120 təngəyə qaldırılıb.